Xoş gördük dəyərliyən vətənlər. Bakıda bugün partlayış nəticəsində 3 polis əməkdaşı ağır yaralanıb. Partlayış Səbai rayonu ərazisində baş verib. Niyə? İndi niyəsini sizə izah edirəm. Amma xahiş edirəm ilk öncə bu videomuzu bəyənin, paylaşın və Status TV kanalına abunə olun ki, həqiqətləri daha çox insan eşitsin. Axtarışda olan bir cinayətkar Səbai rayonu ərazisində maşın bazarında əl qumbarası ilə özünü partlatmağa çalışıb. Çalışmaq istəyib. Polis əməkdaşları müdaxilə edib və nəhayət bu axtarışda olan şəxs özünü partladıb. Partlayış nəticəsində 3 polis əməkdaşı ağır yaralanıb. İllər sonra Azərbaycanda belə bir hadisə. Qumbara ilə özünü partladan bir şəxs. Bu axtarışda olan şəxs qumbaranı necə əldə edib? Bu mühafizə orqanları indi bunu araşdırır. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.